Yen Azərbaycan partiyası Nizami rayon təşkilatında Real televiziyasının istehsalı olan Dəmir yumruq sənətli filmi nümayiş olunub. Əvvəlcə Vətən müharibəsi şəhidlərinin xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Daha sonra 44 günlük müharibədə qazanılmış parlaq zəfər haqqında məlumat verən Nizami rayon icra hakimiyyəti başçısının müavini Gülnaz İsrailfilova tədbir iştirakçılarını filmə baxmağa dəvət edib. Ardınca Azərbaycanın hər bir küncəsində yaşayan azsaylı xalqların gənclərinin torpaqlarımız uğrunda döyüşlərdə bir yumruq kimi birləşərək vətətd şəklində iştirakından bəhs edən dəmir yumruq sənədli filmi nümayiş olunub. Filmdə Azərbaycan Respublikasının prezidenti, ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 gün davam edən və Azərbaycanın tarixi qələbəsi ilə başa çatan Vətən müharibəsində silahlı qüvvələrimiz tərəfindən həyata keçirilən əks hücum əməliyyatları zamanı ölkəmizdə yaşayan milli azlıqların nümayəndələrinin yumruq tək birləşərək göstərdikləri qəhrəmanlıq nümunələri əksini tapıb Azərbaycanda yaşayan azsaylı xalqların gənc oğullarının vətənin çağırışına necə sevgi ilə cavab verdiklərindən bəhs edən "Dəmir yumruq" sənədli filmi marağla izlənilib.